Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Prezidentliyə namizəd erməniləri Qarabağa qaytaracağım status veriləcək. ABŞ prezidentliyinə müstəqil namizəd, sabiq prezident John Kennedy'nin qardaşı oğlu Robert Kennedy Azərbaycanla bağlı böhtan məzmunlu, saxta fikirlər səsləndirib. Global Infoaz xəbər verir ki, Robert Kennedy prezident seçiləcəyi təqdirdə Ermənistana dəstək olacağını və ermənilərin Qarabağa qayıdışını təmin edəcəyini deyib. Absurd iddialarına davam edən Kennedy vurğulayıb ki, ABŞ hökuməti Qarabağ ermənilərinin öz vətənlərinə qayıtmasını təmin etmək, müqəddəratını təyin etmə hüququnu qorumaq üçün səfərbər olmalıdır. O qeyd edib ki, dünyanın diqqəti Qəzzəyə yönəlib və heç kim Qarabağdan köç barədə danışmır. ABŞ prezidenti kimi mən bu yolda diplomatiyadan, nüfuzumuzdan, iqtisadi rıçaqlarımızdan və sanksiyalardan istifadə edəcəyim, Kennedy müraciətində bildirir. O, həmçinin Azərbaycanı hansısa etnik təmizləmə, Ermənistana təcavüzdə ittiham edib. Qeyd edək ki, Kennedy'nin video müraciətinin Amerika Erməniləri Milli Komitəsi tərəfindən tez bir zamanda tirajlanması xüsusi diqqət çəkib. Onun belə qatı ermənipərəst mövqe sərgiləməsi erməni lobbisindən dəstək alaraq hakimiyyətə gəlmək məqsədi ilə əlaqələndirilir. Xatırladaq ki, Qarabağın Azərbaycan ərazisi olduğunu bütün dünya, o cümlədən ABŞ da təsdiq edib. Rus ordusu Qarabağda əks hücuma keçməli idi. Kopirkin. Dövlət siyasətindən söhbət gedirsə, ekspertlərin, jurnalistlərin fikirləri deyil, ölkə rəhbərliyinin bəyanatları rəhbər tutulmalıdır. Global Infoaz xəbər verir ki, bunu Rusiyanın Ermənistandakı səfiri Sergey Kopirkin ölkə televiziyalarında Ermənistan hakimiyyətinin ünvanına səsləndirilən təhqiramiz ifadələr, baş nazir Nikol Paşinyanın satqın adlandırılmasına münasibətdə deyib. Kopirkin qeyd edib ki, Rusiya və Ermənistan mətbuatında yazılan qarşılıqlı ittihamlara diqqət edilməməlidir. Rusiya prezidenti və mətbuat katibinin Ermənistan rəhbərliyinin ünvanına hər hansı qeyri-adekvat, qeyri-konstruktiv fikirlər səsləndirdiyinə dair heç bir nümunə yoxdur. Münasibətlərdə bu amilə diqqət edilməlidir. Doğrudur, iki ölkə arasında müəyyən anlaşılmazlıqlar var, bəzi hadisələr emosional partlayışlara səbəb ola bilir. Lakin hazırki situasiyada yaş və qurunu ayırmaq çox vacibdir. Ölkələr arasındakı münasibətlərə kənar təsirlərin zərər verməsindən çəkinməliyik. Rusiya Ermənistanı müdafiə etmədi demək nə mənaya gəlir? Azərbaycana qarşı əks hücuma keçməli idi. Moskva iki ölkə arasında yaşanan toqquşmalara biganə qalmadı. Gərginliyin daha da artmasının qarşısının alınması, məsələnin sülh yolu ilə tənzimlənməsi üçün lazımi addımlar atıldı. Rusiyanın regionda rolu bu idi və ona uyğun gedişlər edir. Bakının tələb etdiyi 8 kəndlə bağlı İrəvandan açıqlama. Bakının iddia etdiyi 8 sərhəd kəndi ilə bağlı məsələnin həlli üçün 2 variant var. Axaraz xəbər verir ki, bu sözləri Ermənistanın ərazi idarə etmə və infrastruktur naziri Gnil Sanosyan yerli mediaya açıqlamasında deyib. O bildirib ki, bu kəndlərin əraziləri dəqiq müəyyən edilməli, hüquqi əsasları dəqiqləşdirilməlidir. Bundan sonra iki proses gedə bilər, ya mübadilə və ya ərazi tənzimlənməsi, ya da sərhədlərin delimitasiyası və demarkasiyası prosesində məsələnin müzakirəsi. O qeyd edib ki, söhbət Tavuş bölgəsində olan 7 Qazaxın kəndləri və Naxçıvanın Kərki kəndindən gedir. Zəngəzura gedən əsas yol oradan Kərki kəndindən keçir. Azərbaycan Ermənistanı bu kəndləri işğal etməkdə ittiham edir. Öz növbəsində İrəvan bildirir ki, həmin Tavuş rayonunda Azərbaycanın işğal etdiyi ərazilər var. Sərhədlər sülh müqaviləsindən sonraya saxlanılır, bu ərazilər təhvil verilir. Bugün dünyada bir çox ölkələr var ki, onların arasında sülh olsa da ərazi mübahisələri qalır. Azərbaycanla Gürcüstan arasında da bu məsələ müzakirə mövzusudur. Görünən odur ki, tərəflər arasında sərhəd məsələsində fikir ayrılığı var. Bunu Telegraf.com-a Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu deyib. Azərbaycanla Ermənistan arasında imzalanacaq sülh müqaviləsində bir-birinə hücum etməmək kimi prinsip əsas götürülür. İki ölkə arasında digər əlaqələrin yaradılması da burada öz əksini tapır. Sərhədlərin müəyyənləşməsi isə təbii olaraq uzun çəkən bir prosesdir. Burada kompromis tapılmalıdır. Partiya sədri hesab edir ki, razılaşdırılacaq məsələyə hər iki tərəf qani olmalıdır. Sülh müqaviləsinin sərhədlərin müəyyənləşməsindən başqa həlli ilə bağlı yanaşmalar fərqlidir.
Sərhədlərin müəyyənləşməsi uzun müddət tələb etdiyinə görə sülh müqaviləsinin bundan sonraya saxlanılması Ermənistanla Azərbaycan arasında hərbi konfliktin saxlanılması deməkdir. Bu da istənilən vaxt iki ölkə arasında müharibənin başlamasına əsas ola bilər. Sərdar Cəlaloğluna görə sülh müqaviləsi imzalamaqla müharibə təhdidini aradan qaldırmaq və digər mübahisəli məsələləri həll etmək olar. Azərbaycanın burada əsas tələbi tək sərhədlərin dəqiqləşməsi ilə bağlı deyil. Həmçinin Ermənistanın 30 illik işğal dövründə Azərbaycana vurduğu maddi-mənəvi ziyanın kompensasiya edilməsi məsələləri var. Xocalı soyqırımı və azərbaycanlılara qarşı törədilmiş ağır hərbi cinayətlərlə bağlı prinsipial mövzular gündəmə gətiriləcək. Amma iki ölkə arasında sülhün əldə olunması əsas şərtdir. Çünki sülh olmadıqca müharibə vəziyyəti aktual olur və beləliklə xarici faktorların Qafqaza müdaxiləsinə imkan yaranır. Biz sülhün çəkdik, Arayik Marlboro çəkir. Hazırda Azərbaycanda həbsdə olan qondarma rejimin sabiq prezidenti Arayik Arutyunyanın murdar adı yenə saytlarımızı bəzəyir. Demək olar ki, yerli Kiv hər gün Arayiklə bağlı müxtəlif səpkili xəbərlər tirajlayır. Oxuduqlarımdan belə qənaətə gəldim ki, tez-tez adını yazıb ürəyinizi bulandırmaq istəmədiyim bu erməni köpəyinin günü heç də pis keçmir. Gündə ən azı 9 saat kompüterin qarşısında əyləşən müxbirimizin hələ indiyə kimi bir qutu siqaretə 3 manat verməyə əli gəlməyib. Arayik isə qiyməti bizim pulla 9-10 manat olan bahalı Marlboro çəkir. İşgəncələrə qarşı Azərbaycan Komitəsinin sədri Tural Hüseynov ötən gün istintaq təcridxanasında Arutyunyana baş çəkib. Tural müəllim deyir ki, 4 divar arasında olmasına rəğmən Arayikin normal yaşaması üçün təcridxanada hər cür şərait var, saxlama kamerasında hamamı, istilik şəraiti yüksək səviyyədədir. Ərzaq təminatı qaydasındadır. Bunu Tural Hüseynov demir, mən deyirəm, Dövlət Təhlükəsizliyi Xidmətinin cəsur oğlanlarının oktyabrın 3-ündə dana boyun eləyib Bakıya gətirdikləri Arayik yeyib yatmaqdan dana boyda olub. Məhkəmə başlayanda özünüz görəcəksiniz, təkcə Arayikin deyil, digər separatçı liderlərin də üzündən qan damır. Qarabağda özlərinin yaratdığı xunta rejimdən fərqli olaraq, Azərbaycanda hüquqi dövlət var, biz hər kəslə qanun çərçivəsində davranırıq. Şəxsən mən Arayiki və onunla bir yerdə təcridxanada saxlanılan digər erməni qatillərini adam saymasam da, Azərbaycan dövləti onları adam yerinə qoyur. Təcridxanada Marlboro siqareti çəkib, bədii kitab oxuması, idmanla məşğul olması, qurduğu qapı arasında qalan küçük kimi mən də Azərbaycan vətəndaşıyam deyə yalvarması da bununla bağlıdır. Azərbaycan dövlətinin humanistliyindən ona yetərincə pay düşüb. Arayikin sələflərinin və xələflərinin nankorluğu, namərdliyi, əclaflığı üzündən hansı zülmü çəkdiyimizi təkrar-təkrar yazıb bayram ərəfəsində ovqatınızı təlx etmək istəmirəm. Arayik kimi cəlladların ucbatından 30 il əvvəl biz siqaret əvəzinə dərd çəkirdik. Nisbətən cavan və enerjili olanlar bir təhər dözür, dözə bilməyənlər isə ölürdü. Bu zibillər torpaqlarımızı o qədər zibilləyiblər ki, arada 30 il keçməsinə baxmayaraq, hələ də doğma yurtlarımıza dönə bilmirik. Hələ də yüz minlərlə insan yurt həsrəti çəkir. Buna bayskar olan Arayik və onun kimiləri isə təcridxanada Marlboro çəkir. Görünür, taleyin ironiyası bu imiş.